Ağayım Nazim Rüstemoğlu, keçmiş Ağdərə rayonunun Manik kənd sakini. Bəli. Mən bildirirəm ki, biz 1992-ci ildə Ağdərə rayonunun Manik kəndindən məcburi köçkün düşərək ailəmizlə birlikdə bizim keçmiş Ağdərə rayonunun Karl Marx kolxozuna aid olan qışlağa da məskunlaşmışıq. Bu bizim kolxozun qışlağıydı. O vaxtdan bəri burada heyvandarlıqla məşğul olmuşuq ailəcə. Kolxoz da islahata gedəndən sonra özəlləşdirilib və heyvandarlıq sahibkarlıqla məşğul olmaq üçün heyvandarlıq təsərrüfatı yaratmışıq. Ailə təsərrüfatı. Bəli. 1992-ci ildən bu yana biz burada məskunlaşmışıq. Ondan da əvvəl kolxoz kimi, kolxozçu kimi, kolxozun üzvü kimi işləmişik, yatağım, qardaşlarım hamısı burada. İndi biz neçə illərdir burada çalışmışıq, təsərrüfat yaratmışıq, həm məcburi köçkün kimi özümüzə bir zaran düzəltmişik, həm heyvandarlıq təsərrüfatını inkişaf elətdirmişdik. Ardansa bu, burada bir devlət məmuru ortaya çıxıb, demək olar ki, 2014-cü ildən üzvü bu yana bizim yediyimizi, içdiyimizi zəhərə döndəribdir. Dövlət məmurunun adı nədir? Dövlət məmuru Atakişiyev ismi, Atakişi oğlu. Bəli. Yəni, çox arxası bağlı adamdır kimsə, nə bilim, deyirlər, qardaşı dövlət su mühafizə xidmətində işləyir. Qardaşın adı nədir? Qardaşı Kamil Atakişiyev, yəni. Biri ona arxalanır, yoxsa kim arxalanır, puluna mı, gücünə mi? Bax, biz burada, dəfələrlə bizi buradan yığıb çıxardı, davalar düşüb, dalaşlar olub. Nə işləz geri çıxardı sizi? 200-300 baş mal saxlayır burada öz üçün, saxlayırdı. Bir sizin bu yerdə sənətiniz var mı? Bəli, biz, bax bizim burada... O sənəti göstərirdi, siz onu da bildirdiniz ki, siz qardaşınız, üç qardaşınız veterandır. Bəli, bizim, Qarabağ. Biz 5 qardaşı, 6 qardaşıdır bir rəhmətə gedib, 5 qardaşın 3-ü Qarabağ veterandır. Hal-hazırda onların da burada təsərrüfatları, heyvanları, yəni heyvan hörüşdədir, gələcək. Yəni, o adam bizə imkan vermirdi. 2014-cü ildən bu, o bizə qonşuydu, sonra da gətirdi, burada nə bilim, baza tikib, nə qayrıb, nəsə. Bu yeri zəbt eləyibdi də. Bəli, bizim sərəncamımızda, bax, Xocalı rayonu bizə sərəncam vermişdi, bax, şəhadətin aməli, zaten bizə buradan qışlaqdır da, bu heyvan sayına görə nəzərdə tutulmuş yerdir. Burada əkin sayası, əkin olmaz. İcazə verilmir devlet tarafından. Ama biz burada heyvan saxlayırdıq. Bak bu da bu. Sonra İmişli rayonu Zira Hakimiyyatının, bak İmişli rayonu Zira Hakimiyyatının sərəncamı ilə 2010-cu ildə təzdən yenidən bir də bizə müqavilə ilə sərəncamdan bu yer verilib. Hələ 25-ci il ərzində bizim sərəncamımızdadır. Xocalı rayonu bizə bu yer 2001-ci ildə sərəncam, kolxoz istilata gedəndən sonra verib. Yəni, bak burada bu sənədlərə baxmayaraq, bu adam qol zoruna, nə bilim, adamlar saxlayır, öz ətrafında qol çomaqlıqdır da yəqin ki. İmkan vermədilər. Bax, indi görürsünüz, burada daş, bizim fermanı söhdülər orada, yatağı söhdülər, yerində tikiblər. Sonra istədim ki, mən burada... Əlinizdə sənətiniz ola, sizə hədə qorxu gəlir. Bəli, bəli, bax, hədə qorxu gəlir. Yəni, bizə imkan vermir heyvanımızı saxlayaq. Bax, burada indi... İndi görürsünüz, daş döymüş ki, ferma tikək. Heyvanın, bax, indi dağdan gəlib heyvan, qabaqdan qış gəlir, imkan vermir ki... Pambıq əkib, sizin yerinizə... Burada, bu, hal-hal... Arəndə dediniz verib buranı. Bəli, icariyyət burada, mənim torpağımı zəbt edib, saatlıdan deyir, kimsə hansısa bir sahibkara icariyyə verib, pambıq əkdirib. Bu yer... 100 illərlə səhralar olmuş yerlərdir. 100 illərlə bitki örtüyü ilə örtülüb. Yenicə örtülüb. Bu yerlərə əhməyə cazı vermirlər. Bu yerlər əhmək olmaz. İlğın ağaçları var. Burada qırmızı kitaba düşmüş ağaçlardır. Hamısını töküb, söküb, dağıdıb. Kanallar çəkib, ax çəkib. İndi bu adam bizə icazə vermir ki, burada heyvanları saxlamaq üçün tikili lazımdır. Özümüz, bu daşı da siz töktürmüşsünüz. Bəli, özümüz yatmaq üçün yer lazımdır. Bu heyvanı saxlamaq üçün şərait lazımdır. Heyvanımız da buradadır. Bəli, bax, indi baqon qoymuşuq, dağdan gəlib heyvan. Qabaqdan da qış gəlir. Bax, indi bu, bax, qalmışıq belə çöllərdə. Bu adam keçmiş icra başçısı var idi, William Hacıyev. Onunla nəlbil olurdu. Mən dəfələrlə, dəfələrlə. Bax, bu 6-7 ildir ki, bu adam ki, bizə bax, bu zülümü edir. Dəfələrlə Daxili İşlər Nazirinə, Respublika Prokurorluğuna. Baş prokurorluğa.
İmişli rayon polis şöbəsinə, İmişli rayon icra, keçmiş icra hakimiyyətinə, indiki icra hakimiyyətinə, rayon prokurorluğuna dəfələrlə müraciət eləmişəm. Prezidentimizə məktub göndərmişəm dəfələrlə. Mehriban xanıma dəfələrlə məktub göndərmişəm. Mən üzümü tuturam buradan cənab prezidentimizə. Bizim o göydə Allah yerdən başqa, ondan başqa kimimiz var ki? Bir dənə möhtərəm cənab prezident. Mən sizdən xahiş edirəm, sizə müraciət edirəm. Bir müharibə veteranı kimi, bir məcburi köçkün kimi, keçmiş məcburi köçkündə, indi şükür Allah'a, sizin sayənizdə, devletimizin sayəsində, ordumuzun sayəsində, əskərlərimizin, şəhidlərimizin sayəsində torpaqlarımızı geri qayıtdı. Bugünkü günə də çox şükür. Amma bizi yandıran, bizi əzab verən bizim hüquqlarımızın bu ölkədə taftalanmasıdır bəzi məmurlar tərəfindən. Yəni hüquqlarımız taftalanır. Vətəndaşlıq hüquqlarımız taftalanır. İndi hər şeyi qoy kənara. Xahiş edirəm. Bu adam haqqında bir ölçü götürəsiniz. Bizi bu adam imkan vermir burada yaşamağa. Bax yenə Respublika prokurorluğuna, Daxili İşlər Nazirliyinə xahiş edirəm. Köməkdarlıq göstərsinlər. Bizim bu adam haqqında bir ölçü göstərsinlər.